Salam əziz izləyicilərimiz, Xəzər rayonu Binə qəsəbəsində 190 nömrəli marşrutun düz yolunun üstündə asfalta 5 metr məsafədə gözəl bir şəxsi tikili evimiz çıxıb satışa. Əziz izləyicilərimiz, evimiz 4 otaq, 1 mətbəx, koridor, sanitar və sanuzel qoşulur. Evin arxasına keçməyə yer var. Gördüyünüz kimi evimiz 8 daş kürsülüdür. Həyətin tam etinə qədər vurulub. Pilləkən ağlayı ilə yığılıb. Əziz izləyicilərimiz, belə ki, giriş bir koridordur. Gördüyünüz kimi rüstürlər nə qədər yerindədir. Sağda bir mətbəxdə əziz izləyicilərimiz. Mətbəxin patoloquna qədər fiquruna yığılıb. Bu bir yataq otağı əziz izləyicilərimiz. Gördüyünüz kimi aboylar zövqə uyğun vurulub. Bu evimizin ikinci yataq otağıdır. Əziz izləyicilərimiz, gördüyünüz kimi otaqlar genişdir. Bu da evimizin sanitar və sancır qovşağıdır. Əziz izləyicilərimiz, aksesuarlarına qədər qoyulub, hazırdır. Bu da evimizin üçüncü yataq otağıdır əziz izləyicilərimiz. Gördüyünüz kimi üçüncü yataq otağı çox genişdir. Rüstürünə qədər yerindədir. İndi isə sizi tanış ilə evimizin qonaq otağı ilə. Bu da evimizin qonaq otağıdır. Bahalı rüstürlər qoyulub. Gizli işıqlar, spotlar, panorama pəncərə, geniş bir qonaq otağıdır. Evimizin start qiyməti 75 min manata deyilir. Real alıcıya gözəl bir endirim olacaq. Evimiz 2 sotda inşa olunmuş bir evdir. Asfalt yola 5 metr əziz izləyicilərimiz, gördüyünüz kimi tam etinə qədər vurulub hazırdır.